Herkese salam, mən Aysu Əzim, yepyeni bir videoyla qarşınızdayım. Əgər kanalımı yeni kəşf etmişsinizsə, o zaman kanalıma bir göz atmanızı təklif eləyərəm sizə. Deməli, bugünkü mövzum mənim magistr təhsilim, Litvada olan həyatım haqqındadır. Bunun əvvəl bir neçə video artıq bununla bağlı, məzun olmağımla bağlı, Litvada yaşamla bağlı müəyyən videolar paylaşmışam. Və həmin videoların altına gələn rəylər, mənə şəxsidə edilən rəylər nəticəsində bugün bu videonu çəkmək qərarına gəldim. Bu videoda danışacağım mövzular müraciət prosesi, qəbul aldıqdan sonraki mərhələ, necə qəbul aldım, hansı göstəricilərə sahib idim, köçmək, adaptasiya və ən əsas hissə Litvada təhsil sistemi və Azərbaycanla Litva təhsil sisteminin müqayisəsi. Mən birinci olaraq müraciət prosesindən başlamaq istəyirəm. Qərar prosesi və müraciət prosesi. Ümumiyyətlə, mən illərdir məktəb dövründən çox keçmişə Adəm və Həvva dövrünə qayıtmayacağam. Amma məktəb dövründən hər zaman mənim müəllimlərim olsun, mənim özüm olum, valideynlərim olsun, mənim xaricdə təhsil almağımı istəyirdilər. Mən bir ara YÖS-ə hazırlaşdım, Türkiyəyə hazırlaşırdım, sonra getmədim, Azərbaycanda qaldım, bakalavr təhsilim üçün. Sonradan razılaşdıq ki, master təhsilim üçün xaricə getmək mənim üçün daha düzgün qərar olacaq. Açığı, hal-hazırda çox düzgün bir qərar verdiyimizi düşünürəm. Çünki həm mənim bir neçə rəfiqələrim, həm öz qardaşım bakalavr təhsilini xaricdə başladıqları üçün müəyyən bir müddət sonra artıq yorğunluq olur. 18 yaşdan, 17 yaşdan məktəbi bitirər-bitirməz xaricə köçmək elə də asan bir qərar, elə də bir asan həyat mərhələsi deyil. Yaxşı ki, Azərbaycanda müəyyən bir həyat qurduqdan sonra, nə istədiyimə qərar verdikdən sonra xaricə təhsilimə davam eləməyə getdim. Universitetin deməli 4-cü kursun ilk dönəmi təzə başlayanda artıq bilirdim ki, mən IELTS almalıyam, universitetə müraciət etməliyəm. Özüm də bu işin içində olduğum üçün özüm öz planlamamı artıq etmişdim. Nə zaman IELTS almalıyam, nə zaman proseslərə başlamalıyam və s. hansı sənədlər lazımdır və s. kimi. Təhsil almaq istədiyim ixtisas adı var idi sırf. Mən həmin adda ixtisas axtarırdım. O ixtisasın biri Almaniyadaydı. Təəssüf ki, həmin proqram deməli sadəcə yay semestrində başlayırdı. Yəni dərslər apreldən başlayırdı. Mən isə sentyabrda getmək istəyirdim, oktyabrda getmək istəyirdim. Ya bir il gözləməliydim, növbəti ilin yay semestrində getməliydim, ya da başqa bir ixtisasa getməliydim. Ona görə də mən yenidən araşdırmalara davam elədim və tapdığım ixtisasın Litvanın Kaunas Universitetində olduğunu gördüm və onun proqramı, silabusu, dərslərin keçirilməsi, cədvəllər hər biri o qədər mənə uyğun idi ki, yəni mən dedim ki, budur, mən bura müraciət etmək istəyirəm. Bundan əlavə isə Kaunasda discount, yəni endirimlər də var idi. Yüksək nəticəsi olan tələbələrə deməli endirimlər edilirdi. Təhsil haqqına 50%, 25% və s. endirimlər edilirdi. Həm də ortalamam 98.5 falan belə ortalamam var idi. IELTS-im də 6.5 və biz müraciət etdik. Müraciət prosesi zamanı ən önəmli olan əlinizdə olan bacarıqları düzgün istifadə edib və bunu qarşı tərəfə təqaüd proqramı olsun, universitet olsun, ona düzgün şəkildə ifadə etməkdir. Bununsa ən gözəl yollarından biri motivasiya məktubudur. Motivasiya məktubu bir çox insan üçün çox mənasız, bir çox insan üçün isə çox həyəcanlı bir proses kimi görsənə bilər. Əslində həm çox sadədir, həm də çox vacibdir. Buna görə də düzgün motivasiya yazmaq metodlarını, bacarığınızı özünüzdə inkişaf elətdirə bilərsiniz. Bunun üçün bir çox mənbələr var və bu haqda video çəkməyi də özüm də düşünürəm. Müraciətimin nəticəsində mən qəbul xəbərini aldım və artıq başqa digər universitetlərdən qəbul xəbərini nə gözlədim, nə də qəbul aldıqlarımı bir önəmsəmədim. Qərarımda rol oynayan digər faktorlardan biri də mənim qardaşımın da Litvada təhsil alması idi. Onun da orada olması, Litvada olan həyat şəraiti, yaşam xərcləri, bunları bir-bir düşünəndə, toplayanda ən düzgün qərar Litvada təhsil almağım idi. İstədiyim ixtisas da orada olduğu üçün mən qərar verdim ki, Litvaya getməyə hazırlaşa bilərik. Növbəti proses qəbul aldıqdan sonra vizaya və yaxud yaşam icazəsi TRP sənədinə müraciət etməkdir. Litvada viza deyil, yaşam icazəsinə birbaşa müraciət edilir. TRP sənədi adlı. 2 ay, 3 ay çəkir bu proses. Sənədləri aparıb verirsiniz səfirliyə. Daha doğrusu səfirliklə əlaqə yaradan bir qurumdur. Həmin quruma aparıb verirsiniz. Həmin qurum sizin sənədlərinizi Litva miqrasiya ofisinə göndərir. Onlar sizin sənədlərinizi yoxlayır. Ondan sonra isə sizin kartınız hazırlanır. Kartınız hazırlandıqdan sonra isə artıq Azərbaycana göndərilir və bu haqda məlumat alırsınız ki, sizin artıq kartınız, TRP-niz Azərbaycanda da gedib götürə bilərsiniz.
Düzdür, mən ilk dəfədən Litvaya uçmadım. Çünki həm yataqxanam hələ hazır değildi, həm də mənim dostlarım hansı ki artıq vloqlarımdan Krakow, Polşa vloqumda görmüsünüz. Polşada yaşayırdılar, artıq məndən əvvəl köçmüşlər. Onlar oradaydı. Mən də biletimi alıb getdim onların yanına Krakova. Bir həftə Krakowdan qaldıqdan sonra yataqxanadan, Litvadan mənə cavab gəldi ki, artıq sizin yataqxananız var və Kaunasa gələ bilərsiniz. Ondan sonra isə mən Kaunasa getdim və yataqxanama yerləşdim. Və indi keçək təhsil sisteminə. Mən hansı şərtlərlə necə təhsil alırdım. Ümumiyyətlə mənim proqramım blended learning sayılır. O da nə deməkdir? O isə siz sadəcə imtahanlarda dərslərə, universitetə gedirsiniz. Dərslər daha çox axşam saatlarında və onlayn olur. İmtahan zamanı isə siz universitetə gedirsiniz. Bəzən deyirlər ki, onlayndırsa, niyə o zaman gedirsən Litvaya, Azərbaycanda qal? Xeyr, onlar yoxlayırlar. Siz TRP-niz varmı? Siz Litvadasınızmı? Müəyyən deadline qoyurlar. Həmin vaxtda siz Litvada olmalısınız. Plus onlayn oxusanız belə Azərbaycanda olmağınız gələcəkdə sizin diplom tanıtmağınıza problem yaradacaq. Çünki diplom tanıtma etdiyiniz zaman orada əsas önəmli olan proseslərdən biri sizin zaten o həmin oxuduğunuz ölkəyə giriş-çıxış etməyiniz və orada hansı müddətlərdə qalmağınızdır. Bunlar yoxlanılır. Buna görə də siz onlayn dərsdən onlayn olması o demək deyil ki, siz Azərbaycanda qala bilərsiniz, dərslərə onlayn girə bilərsiniz. Buna əlavə əsasən universitetə aid sistemlər, e-mail olsun, dərs cədvəlləri olsun, dərs proqramları olsun, tələbə hesablarınız olsun. Bunlar sadəcə o şəbəkəyə daxil olduğunuzda siz o belə deyək sistemdən istifadə edə bilirsiniz. Məsələn, mən Azərbaycanda olanda bir çox sistemə girə bilmirdim. Onlar məni avtomatik blok edirdilər və mən daxil ola bilmirdim. Dərslər, imtahanlar və müəllimlər. Müəllimlər Azərbaycandakı kimi loru dillə desək, baş kəsən müəllimlər deyirlər. Müəllimlər yəni sizin oxuyub oxumadığınızı, dərsə girib girmədiyinizi, ümumiyyətlə dərs haqqında narahat olub-olmadığınız haqqında narahat olmurlar. Özlərinin tədris planı olur. Məsələn, bugün prezentasiya verməlidir bu tələbə. Mən deyirəm, 5 dəqiqə onları qruplara ayırıram, onlar orada dərs hazırlamalıdır, mənə cavab verməlidir. Bunu etməlisiniz. Dərsdə deyilsinizsə, etmirsinizsə, buna görə siz hər hansı bir danlaq almırsınız. Amma əgər bu qiymətin içindədirsə, məsələn, buna görə sizə qiymət verirlərsə, o zaman siz girmirsinizsə, oradan qiymət almır sayılırsınız. Bu da sizə gələcəkdə problem yaradır. Yəni, dərslərə könüllü edə bilərsiniz, girməyə də bilərsiniz. Girsəniz, hər şeydən xəbərdar olacaqsınız, heç nə itirməyəcəksiniz, əksinə qazanacaqsınız. Dərsə girməsəniz, müəllimləri tanımasanız, necə proses gedir, qiymətləri necə almalısınız, bunlar haqqında xəbərdar olmasanız əgər, siz çox şey itirəcəksiniz. Amma müəllimlər bu haqda sizə xəbərdarlıq eləyəcək, nə sizə məlumat verəcək, nə də ki, ay bala, niyə dərsə girmirsən deyə növbəti dərsə girəndə sizin üstünüzə qışqırmayacaq. Yəni ki, məsuliyyətinizi özünüz daşımalısınız. Avropa təhsilində əslində əsasən belədir. Sadəcə olaraq mən sırf Litva təhsili haqqında sizə məlumat verirəm. Amma təbii ki, digər ölkələrdə yaşayan çox tanışım var və hər birinin dedikləri əslində müəyyən dərəcədə uyğunlaşır bundan. Bizim universitetlərdəki kimi sərbəst iş, kollekviyum formatda şeylər olmur, amma müəllimlərin özlərindən asılı olaraq sizi qiymətləndirmə prosesləri olur. 10 ballıq sistemdir. 10 ballıq sistemin 5 balını siz imtahana girişdə almalısınız. Yəni semestr dövründə 5 balını isə imtahanda alacaqsınız. O semestr dövründə bəs onu biz necə alacağıq? Yəni hansı yollarla? Çünki hər fənnin, hər müəllimin öz metodu var idi. Müəllimimizin biri deyirdi ki, qruplaşın və birlikdə bir layihə yaradın. Həmin layihəni hər dərs, məsələn, müəllim dərs keçmir, tutaq ki, bu gün tapşırığımı bunu verdim, get bunu yarat. Siz o tapşırıq sayəsində zaten həmin layihəni yarada bildiniz. Növbəti dərs deyir ki, layihənin, tutaq ki, deyirəm, layihənin əhatə dairəsi necə seçilir dərsidir. Siz onu izah edirsiniz. Sonra deyir ki, gedin layihənizin necə əhatəsini necə seçəcəyinizi yazın. Yəni siz əslində sıra-sıra dərs keçdikcə həmin tapşırığı bitirmiş sayılırsınız. Əgər vaxtında bu prosesləri edib dərsə girirsinizsə, zaten həmin o müəllimin qiymət vermə vaxtı gələndə sizin tapşırığınız hazır olur. Bəzən bunlar qrupluqca olur, bəzən bunlar tək olur, ya da cütlüklərlə olur. Bir də bizim bir müəllimimiz var idi. Dəhşət maraqlı bir metodu var idi onun. Düzdür, ola bilər bəzilərinizə bu
mənasız bir proses kimi, metod kimi gəlsin, amma mən çox sevirdim. Bu dərsimiz siyasi bir fənn idi. Hansı ki, biz siyasi ideologiyaları anlamalıydıq. Azərbaycandakı kimi get bu kitabı oxu və yaxud da bu bir vərəq, bir neçə vərəqlik dərs konspekt vermirdilər. Get burada milyon dənə adam var, hamısının ideologiyasını əzbərli eləmirdilər. Onlar hər dərsdə məsələn bir ideologiya verirdilər. Həmin ideologiyaya aid yazılmış bir kitab verirdilər. Mənim özü deyirdi, bu kitabın filan səhifəsindən filan səhifəsini oxuyursunuz, sonra onun məzmununu çıxardırsınız və müəllim orada bir sual yazır və mənim bu yazdığım suala cavab yazırsınız. Kitabdan götürüb özət keçmirsiniz. Öz beyninizin məhsulunu yazırsınız. Yəni siz fikirləşməlisiniz. Buna görə də əslində mən bu fənni çox sevirdim və tapşırıqlarını artıq nə yalan deyim, minimum 6 bal aldığım olmuşdu. Yəni nə gəldi oxuyub, nə gəldi fikirləşib yazmışdım. Biraz da ChatGPT-dən soruşmuş ola bilərəm. Belə. Bu arada ChatGPT-dən istifadə eləmək pis bir şey deyil. Necə istifadə elədiyiniz önəmlidir. Orada da zaten Litvada da buna icazə verirlər, amma onlarda yoxlanış var. Siz sənədi yükləyən kimi avtomatik orada yoxlanışlıdır və sizin sənədinizin nə qədər plagiat olduğu, nə qədər süni intellekt vasitəsilə istifadə olunaraq yazıldığı qeyd olunur. Müəyyən limit var. Həmin limiti aşırsınızsa sizə warning gəlir. İmtahan sistemlərimiz. İmtahan sistemlərimiz o qədər fərqli idi ki, yəni bəzən olurdu ki, 15 suallıq 20 dəqiqəlik imtahanımız olurdu. Bəzən olurdu ki, 1 suallıq 2 saatlıq imtahanımız olurdu. Bu o qədər bizi hər dəfə necə deyim, stresə salırdı ki, yəni bu səfər nə ilə qarşılaşacağıq? Türklər demiş, tetikdə olurduq ki, hər an hər şey ola bilər. Bir imtahanımız var idi. Layihə menecərliyi, project management adında bir dərsimiz var idi. Həmin dərsin imtahanı idi. Dərsdə sadəcə teorik şeylər keçmişdik. Layihə nədir, skop nədir, idarə edilməsi nədir və s. və s. kimi. Məsələn, imtahana girəndə biz gördük ki, bizə yazılmayıb yenə layihə nədir. Bizə yazılıb filan şəxs filan layihəni həyata keçirib, mövzusu filan budur, layihə müddətinə filan risk yaşandı. Bunu necə həll edərsiniz? Nəzəri suallar deyil də daha çox praktiki suallara fokuslanırdılar və onların da əsas məqsədi zaten tələbələrin praktiki biliklər əldə etməsi idi, nəinki nəzəri biliklər əldə etməsi. Digər bir imtahanımız ümumiyyətlə imtahan olmadı. Məsələn, bir müəllimimiz heç imtahan da eləmədi bizi. Sadəcə prezentasiya etdirdi və prezentasiyadan qiymət verdi və imtahan adı altında imtahan o oldu, yəni. Kəsilmək. Kəsildinizsə, ikinci və üçüncü dəfə imtahana girmə şanslarınız var. Amma deyəsən bir müddətdən sonra artıq ödənişli şərtlərlə girirsiniz ya da alt qruplara qalırsınız Azərbaycanda olduğu kimi. Amma nə yalan deyim, mən kəsilmədiyim üçün və bunu yaşamadığım üçün tam da məlumatlı deyiləm. Adaptasiyam ilk dəfədən nə yalan deyim, ilk 1-2 həftə mənə çətin oldu. Çünki həm fərqli dildir, ingilis dilli insan deyillər. Rus dilində danışan insanlar da var, amma müəyyən insanlarla rus dilində danışırsınız, sizə belə baxırlar. İngiliscə danışırsınız, yenə belə baxırlar. Mən bilmirdim kimdən harda necə danışır. İlk getdiyim yataqxana da o qədər də yaxşı yataqxana deyildi. Mən tez tələsik tutmuşdum oranı ki, tez Krakovdan Kaunasə köçüm. Mən yataqxanamı dəyişdim və həmin yataqxanamda daha çox Azərbaycanlılar və türklərin qaldığı bir yer idi və oradan çox razı qaldım. Otaq yoldaşım Ukraynalı idi. Həqiqətən çox yaxşı bir qız idi. Ümumiyyətlə bu proseslər vaxtında istər xarici, istər öz millətimizdən ancaq yaxşı insanlarla qarşılaşmışam. Sonradan öyrəşdim, alışdım, tək yaşamağa alışdım. Yenicə hazırlaşırsınızsa xaricə köçməyə və yaxud da xaricdə yaşam, xaricə köçmək, bunlar haqqında maraqlanırsınızsa, araşdırmalar eləyirsinizsə, burada əsas tövsiyələrimdən bir-ikisini vermək istəyirəm sizə. Avropada hər şey möhtəşəmdir. Bu fikri ağlınızdan çıxardın. Avropada hər şey möhtəşəm deyil. Hər şey hər yerdə müəyyən fərqliliklərlə mövcuddur. Hər yerin öz müsbət, hər yerin öz mənfi cəhətləri var. Əgər düşünürsünüzsə ki, Azərbaycanda bu pisdir, bu mənfi var, mən Avropaya gedəndə bunların hamısı dəyişəcək, hamısı düzələcək. Xeyr, siz çox böyük xəyal qırıqlığına uğraya bilərsiniz. Çünki zaten o mənfi orada müsbət olsa da başqa bir mənfi olacaq və siz onu indi Azərbaycanla müqayisə eləyəcəksiniz. Bu Azərbaycanda belə deyildi. Öz beyninizdə dalaşmağa başlayacaqsınız ki, mən niyə gəldim, bəlkə qayıdım, yaşaya bilməyəcəm, bacarmayacam, bəs Avropa belə deyirdilər və s. və ilə axır kimi. İkinci bir məsləhətim isə köçən bütün qızlar 5-6 çamadanla gəlir. Yəni bunu eləməyə ehtiyac yoxdur. Avropada
Bir çox ölkə soyuq ölkə, soyuqdur. Və siz zaten sentyabr-oktyabr aylarında gedəcəyiniz üçün və üzü qışa, payıza doğru gedəcəyiniz üçün özünüzlə dolu-dolu yubqalar, donlar, iştaban ayaqqabılar bunlara aparmanıza qətiyyən ehtiyacıdır. Hərəsindən bir dənə hər paltarla, hər kombinlə eləyə biləcəyiniz götürün. Kifayətdir. Zaten orada alış-veriş eləyəcəksiniz. Onlarla birlikdə gətirdiklərinizi də qaytara bilməyəcəksiniz. Mən sadəcə bir çamadanla getmişdim. Bir də sadəcə kompüter çantam var idi və başqa heç bir çamadanım yox idi. Bununla belə mən çətinlik çəkmişdim, yəni. Digər bir tövsiyəm isə təmizlik məsələsidir. Çox təmiz bir yerlə qarşılaşmaya bilərsiniz Azərbaycan kimi. Əgər yataqxanada qalacaqsınızsa, qalacağınız şəxslər çox olacaq. Xüsusilə müəyyən millətlər var ki, adlarını deməyəcəm, amma siz artıq biləcəksiniz. Müəyyən millətlər var ki, onlardan xüsusi qoxular gəlir və onların xüsusi yemək bişirmə tərzləri, özlərini aparma tərzləri, davranış tərzləri var və o bizdən üst-üstə düşmədiyi üçün müəyyən culture şoklar siz də yaşayacaqsınız. Ona görə də hər şeyə Avropaya gedirsinizsə hazırlıqlı olun. İndi isə sizə universitet həyatlarımı, həm Bakı Dövlət, həm Kaunas, həm də təhsil sistemlərini, həm də Azərbaycanı müqayisə eləyəcəm. Amma burada hər hansısa bir tərəfi pisləmək, bir tərəfi göyə qaldırmaq kimi bir şey düşünməyin. Elə bir şey yoxdur. Sadəcə mən yaşadığım və özümə xoş gələn, özümə xoş gəlməyən təcrübələrdən danışacağam. Müəyyən insanlara, hansı ki ətrafımda da var, mənim dediklərim çox tərs gəlir və mənimlə razılaşmırlar. Müəyyən insanlar isə razılaşır. Buna görə də bunlar mənim sadəcə şəxsi fikirlərim olaraq qəbul edin. Deməli, mən sizin üçün həm qısa, konkret danışaq deyə bir cədvəl hazırlamışam. Burada cədvəli artıq görürsünüz. Deməli, ilk öncə təhsildən başlamaq istəyirəm. Ölkəmin təhsil sistemində də müəyyən müsbətə doğru inkişaflar var. Amma Litvadakı təhsilin, ümumiyyətlə Avropadakı təhsilin daha çox praktiki biliklərə odaqlanması, tələbələri üstlərinə gəlmədən, onların öz istəkləri ilə təhsil almaqlarını, necə deyirlər, təşviq etmələri mənə görə Litvanı təhsil sistemində, təhsil sahəsində Azərbaycandan qabağa salır. Litvada postsovet ölkəsi olduğu üçün təhsil sistemimizdə müəyyən oxşarlıqlar görə bilirsiniz digər Avropa ölkələrindən fərqli olaraq. Amma yenə də müqayisə zamanı Litva daha çox Avropa sisteminə uyğunlaşdığı üçün mənim üçün daha müsbətdir. Hər zaman Bakı Dövlətdən razı olmuşam. Bunu da əslində bir tərəfdən mən ingilis bölməsi olmağımıza və müəllimlərimizin digər universitetdəki müəllimlərə nisbətən daha cavan olmaqlarına bağlayıram. Onlara da əslində universitet nə verirsə onları keçirlər. Həm hələ də bizdə yazılı sistemin imtahanın qalması Bakı Dövlətdə mən bunu qəbul eləyə bilmirəm. Yəni niyə biz hələ də bilet çəkib biletdə olan 5 sualdan birini seçib 5 sual yazmalıyıq vərəqə və onun hamısını doldurmalıyıq. Sualın cavabı daha doğrusu nədirsə onu da yazaq, ona da qiymət verin də. Bu niyə bu dərəcədə çətindir ki? O xaricdə məsələn bir sual verir. Sualın altında yazır ha. Sualın ətrafında dolanma. Suala konkret cavab ver. Xatırladığım var ki, bir dəfə Azərbaycan dilində ilk 1-ci kursda sintaktik təhlil haqqında sual idi deyəsən, ya nitq hissələri haqqında sual idi. Neçə nitq hissəsi var yazılmışdı. Mən də yəni köməkçi nitq hissələri, əsas nitq hissələri və içinə aid olanları yazmışdım. Bununla bitmişdi. İmtahanda mən o suala görə 5 almışdım, 6 almışdım bir suala görə. Yadımda tam da deyil. Bir dənə fən var B aldığım diplomumda. O da Azərbaycan dilində. Hansı ki bizə neçə sual idi, 30 sual idi deyəsən qəbul imtahanında. 30'un 30'una yazıb getmişdim, qəbul olmuşdum mən Azərbaycan dilindən universitetə. Öz aralarında çelişir ki bizim sistemlər. Mən onlara əsəb oluram. Müqayisə hissəsini qısa və rahat eləyəcəyimi düşünəndə həyəcanlanmağım. Təhsil sistemi Litva məndən 1 point qazandı. Yeməklər təbii ki, yəni bu mövzuda danışıla bilməz. Avropanın xüsusi mətbəxi yoxdur. Avropada yemək yoxdur. Avropada dad yoxdur. Linçləyəcəklər məni. Amma Azərbaycan mətbəxi, hər yerdə Azərbaycan çayını axtardım. Hər yerdə Azərbaycanda olan şirniyyatları axtardım. Hər yerdə dolmamızı axtardım. Üçüncü mövzumuz yaşayış. Mən yaşayışı daha çox yaşam xərclərimi deyək, standartımı deyək, bu haqda müqayisə eləyəcəm. Əslində müqayisə eləməyim nə dərəcə düzgündür bilmirəm, amma mən sadəcə buna bir cümlə qurmaq istəyirəm. Azərbaycanda müəyyən bir mərhələyə çatmaq üçün gənclər çox çabalayır və bəzən əməklərinin dəyərini görmürlər. Amma xaricdə çabalayan hər kəs öz əziyyətinin dəyərini görür.
Çox əziyyət çəkməyə də ehtiyac yoxdur zaten. Müəyyən 1-2 il sadəcə şəxsi inkişaflarına xərcləyən tələbələr, gənclərin hər biri dəyər görürlər. Bu cəhətdən mən Avropanın, Litvanın müsbət olduğunu düşünürəm. Qiymətlərə keçək. Azərbaycanda restoranlarda, kafelərdə rahatca çıxa bilirsiniz. Necə deyək, bowlingdir, kartingdir, belə sosial aktivitelərdir. Bunları dəhşət pullar xərcləmədən edə bilirsiniz. Amma Avropada bunlar nisbətən bahadır. Bu həm məndə Azərbaycan manatı ilə qazanıb avro ilə xərcləməyimin səbəb nəticəsidir əslində. Həm də ümumiyyətlə orada bahadır qiymətlər, restoran qiymətləri. Amma mağaza qiymətləri, ərzaq qiymətləri Azərbaycandan daha münasibdir. Bu cəhətdən də Litva nisbətən müsbətdir. Və keçək təbiət mövzusuna. Litvada bütün təbiəti, bütün fəsilləri o qədər gözəl yaşayırsınız. Özümü səmada yaşayırmış kimi hiss eləyirdim. Dəhşət bir şeydi ora. Səmaya yaxınsınız deyə daha şimala doğru gedirsiniz siz deyə. O qədər möhtəşəm idi. Hətta mən aurora gördüm orada. Normalda mən Aurora Norveçdə görməyi, Norveçdə Finlandiyada görməyi istəyirdim və getmək də istəyirdim, amma alınmamışdı. Ondan çox yox, sadəcə 1-2 ay sonra mən Auroranı Litvada yataqxanamın pəncərəsindən gördüm. O qədər mutlu olmuşdum, inana bilməzsiniz. Hətta sevincimdən şəklini çəkə bilməmişdim. Yataqxanada qalan tanışım vardı, o çəkib paylaşmış. Demişdim, onları mənə göndər, mən həyəcanımdan çəkə bilməmişəm. Yəni təbiət cəhətdən orada hər fəsli dadını çıxara-çıxara yaşayırsınız. Azərbaycanda havalar daha çox mülayim və isti keçir deyə mən Azərbaycan və Litva arasında təbiət haqqında seçim eləmək istəmirəm. Bu dəqiqə havalar oktyabrın sonlarıdır artıq. Hələ də havalarımız gözəl keçir. Litvada bu dəqiqə insanlar qış kurtkalarına, qış papaqlarına keçiblər, yəni o dərəcə bir hava var orada. Və maksimum çalışın həkimə işiniz düşməsin Avropada. Bir müqayisəm də bu idi elə. Burada həkimdir, apteklərdir, belə şeylərə çatmağınız daha rahatdır, nəinki xaricdə, Avropada, Litvada. Məncə mənim danışacaq olduğum mövzular bura qədər idi. Xaricdə yaşam, Litvada təhsilim və s. və ilaxır kimi. Ümid edirəm bütün suallarınızı cavablandıra bildim. Hansı bir sualınız olarsa, yenə danışmamı istədiyiniz mövzular olursa mənə rəy bölməsində bildirin və yaxud da artıq daha yaxın ola biləcəyimiz Instagram səhifəm var. Oranı izləyin. Orada da burada paylaşmayacağım həm sosial həyatımla, həm də ümumiyyətlə videolarla, mövzularla orada da aktiv olacağam. Buralarda artıq mənim Instagram səhifəmi görürsünüz. Hər birinizi orada gözləyirəm. Ümid edirəm videomu bəyəndiniz. Əgər videomu bəyəndinizsə like atmağı, yorum yazmağı, hələ də abunə deyilsinizsə abunə olub növbəti videolarımdan xəbərdar olmağı unutmayın. Gələcək videolarda görüşmək üzrə. Sağ olun.